teatro, ne tiešām var dabūt tevi akadēmijas un dokumentu fakultātē, es jau esi darēt mērķi, es esi sabiņu kaut kādu nespērtā, ka būrē ir reči učitīmi školā. Ka būrē braziet agēn, ir man ordur, uşaqlar herkes kemer alır, kemer dərəcələrə uyğun olur. Fərqli-fərqli rənglərdə. Dairəvi şəkildə uşaqlar otururlar və iki uşaq çıxır, davaya başlayır. Dava isə musiqi ilə çox bağlıdır, musiqinin ritmi ilə. Musiqi tez olarsa, uşaqlar da tez dava etməlidir, yavaş olarsa, uşaqlar da yavaş dava etməlidir. Mən kapoeira 6-cı sinifdən başlamışam. Evimizin qabağında idi zal, anam qardaşımı qoydu oran və mən qardaşımla bir yerdə gedirdim məşqərə baxmağa sadəcə. Qızlar yox idi deyə risk etmədim, gəldim, ona risk edib getdim və sonra rəfiqəmi də cəlb etdim, o mənlə bir yerdə başladım. Kapoeira məşq üçün vacib birinci növbədə diqqətçi olmaq lazımdır, musiqini sevmək lazımdır, ritmi hiss etmək lazımdır. Çünki kapoeira musiqi ilə çox bağlıdır. Ona görə ən birinci növbədə musiqini idman qədər sevməlisiniz. Kapoeiradakı uğurlarından danışım biraz. Birinci yaşlı kəmər aldım, ondan sonra çempionatda da iştirak edə bildim. Üçüncü yer tutdum Respublika çempionatında, ondan sonra sarı kəmər aldım. Sarı kəmər ilə Türkiyədə açıq çempionatda iştirak edədim. Bu mənim ən böyük uğurum idi. Orada hətta Braziliyalı məşqçi trenerimdən hər dəfə soruşurdu, o qız necədir, məşqi davam edirmi. Orada ikinci yer tutdum, orada qızlar çox idi. Və niyə bunu mənim ən vacib, ən gözəl uğurum kimi hesab edirəm? Çünki Azərbaycanın qızlardan əlavə, orada başqa ölkələrdən də qızlar var idi. Rusiyadan, Ukraynadan, hətta Polşadan, Braziliyadan qızlar gəlmişdilər və belə qorxulu belə atmosfer yaranmışdı ki, gələsən neçəci yer tuta biləcəm. Amma öz kateqoriyamda ikinci yerdə gəldim. Axşam saatlarında olurdu, elə indi də elədir. Elə ona görə də atam çox vaxtı qoymurdu gedən məşqə. Qarlı havaya baxmayaraq, yağışlı havaya baxmayaraq, mən çalışırdım gedim. Trenerimə zəng edib, o da gəlib məni götürürdü, həmişə bir yerdə gedirik deyik zaman. Kapoeiradan başqa mən musiqi ilə məraqlanıram. 5 illik musiqi məktəbini bitirmişəm gitarı üzrə. Çox sevirəm musiqini, yəni əyəndimə olar ki, birinci sevdim mən musiqi idim. Tələbəli musiqini və kapoeiranı birlikdə çox çətindir çatdırmaq. Çünki elə olur ki, kapoeiradan imtina etməli oluram, musiqi ilə məşğul oluram, ya da ki, əksinə. Amma çalışıram ki, hamısını birdən edəm, heç birini diqqətsiz bıraxmayın. İnsanlara çatdırmaq istərdim ki, qabağınıza böyük məqsədlər qoyun və heç nəyə baxmayaraq məqsədinizə çatın. Cinsinizə baxmayaraq, yəni kim var məşqdə, kim yoxdur, mənim kimi baxmayın və istədiyinizə həmişə yerinə yətirin.